Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Xoş gördük hər birinizi. Baxın, bu gördüyümüz pambıq sahələri 25 hektardan ibarətdir. Pambığın inkişafı üçün, kənd təsərrüfatının inkişafı üçün Sultan qardaşımız bax, belə pambıqlarımız becərir, dövlətimizə yararlı bir şəxsdir. Görün, baxın, artıq demək olar ki, qoza qoyub üstündə pambığın. Hər vaxtın xeyir olsun, Sultan bəy. Salam, necəsiniz? Çox sağ olun, Allah razı olsun. Neçə ildir bu işlə məşğulsuz? 17 ildir. 17 ildir. Ay maşallah. Sentinelə nə qədər gəlir, nətər olur? Bu haqda biraz bizə danışa bilərsinizmi? 17 ildə 40 sentinerdən aşağı düşməmişəm. 50 də olub, 45 də olub, 47 də olub. Belə. Maşallah olsun. Dövlətimiz sizə dəstək olur da yəqin ki. Olur, olur. Əlbəttə ki, Allah dövlətimizi saxlasın, canın sağ eləsin, prezidentimizi saxlasın, köməyi olsun. Xırda para, yüngül var, hə, əziyyətlərim var. Allah köməyiniz olsun. Bir söz soruşum. Bax, sizdə baxıram, maşallah olsun. Təsərrüfata o qədər həvəs var ki sizdə. Yəni, neçənci ildən belə başlamışsınız bu təsərrüfatına? 2016-da. 2016-cı ildən? 2016. Yardasa 2000 ya 15 ya 16 bu ərafələrdir. Çox gözəl. Gənclərə nə tövsiyə edirsiniz? Bax, bir təsərrüfatçı olaraq. Valla, tövsiyəm odur ki, hər bir oğlan elə zəhmətkeş olmaq gözəllikdir. Belə deyək də, zəhmət, Allah Taala nə qədər zəhmət çəksən, əziyyət çəksən, Allah Taala da o qədər çörəyi o yetirir. Bələ. Şükür. Şükürlər olsun. Ümumiyyətcə, bura nə qədər xərc çıxıb? Bax, bu 25 hektara nə qədər xərc qoymuşsunuz? İllərim həddən artıq çox oldu. Alaq hədsiz çox oldu deyinə. İllərim çox oldu. Bir 40 minə yaxınlaşıb. Şükür də bəhrəsini də görmüşəm. Gördüyünüz kimi də məhsul da yaxşıdır. Mən burada haradasa bu sahədən bir 50 sentiner gözləyirəm. Burada 50 sentiner gözləyirsiniz. Ən çox da bu ay, belə deyək də, avqust ayı bar aydı. İndi daha da hələ bar gözləyirəm töhməyi. Yəni, indi sudan təzə qutarmışam. Quruyan kimi sofqasını vurduracam. Belə. Təşəkkür edirik Sultan bəy, var olasınız, dövlətimizin inkişafı üçün, kənd təsərrüfatının inkişafı üçün əlindən gələni eləyirsiniz, var olasınız. Çox sağ olun. Minnətdarıq. Baxın dostlar, həqiqətən insanın ürəyi açılır bu sahədə, çox gözəl məhsul verir, çox gözəl də becərir. Nəzərinizə çatdırıram ki, Sultan bəyin bu əziyyətinin bəhrəsidir.